Hacı Yusif Qulam Mirzoğlu 20 avqust 1938-ci ildə Lənkəran şəhərində ziyalı ailəsindən anadan olmuşdur. 1974-cü ildə Azərbaycan Xalq Təsərrüfatı İnstitutunu bitirib iqtisadçı mühasib ixtisasını alandan sonra uzun müddət bu sahədə çalışmışdır. Gənclik illərindən poeziyaya maraq göstərmiş. 1985-ci ildən dövr mətbuat səhifələrində müxtəlif səbkidə şeirlərlə çıxış etmişdir. 1990-1991-ci illərdə bəstəkar Yeganə İmanova onun döyüşçü marşı Yola sal döyüşə gedirəm ana Əlhəmdülillahi Rəbbil Aləmin adlı vətənpərvərlik və qəhrəmanlıq mövzusunda yazılmış şeirlərinə musiqi bəstələmişdir. 1995-ci ildə müqəddəs həc ziyarətindən qayıdandan sonra çoxdan arzusunda olduğu Həzrət Mühəmməd Əleyhisselamın həyatından bəhs edən Allahın Elçisi adlı poemasını yazıb. 1996-cı ildə Gənclik Nəşriyyatında kitab halında çap edilmişdir. Kitabın ikinci nəşri 2000-ci ildə İran İslam Respublikasının Bakıda fəaliyyət göstərən Mədəniyyət Mərkəzinin sifarişi ilə İranın Qum şəhərində nəşr olunmuşdur. Poemada İslamın zühurundan Mühəmməd Peyğəmbərin vəfatına qədər olan dövrdə baş vermiş bütün mühüm tarixi hadisələr tam layiqliyi ilə əhatə olunmuşdur. Həmin poema 2011-ci ildə üçüncü dəfə bəzi əlavə və düzəlişlərlə çap olunmuşdur. 2010-cu ildə şairin sayıcı ikinci kitabı olan Bu Fani Dünyadan Məhşərə Qədər adlı poeması ışıq üzü görmüşdür. Poemada kainatın, dünyanın yaranması, yeryüzünün əşrəfi sayılan insanın bu məkanda yaşamaq haqqı və ölüm, ruh, ahirət dünyası haqqında müəllifin Quran ayələri ilə uyğun gələn fikir və düşüncələri qələmə alınmışdır. Yenə də 2010-cu ildə Hacı Yusif Qulam Mirzəoğlunun sayıca üçüncü olan İlahidən Gələn Sevgi adlı şeirlər kitabı nəşr olunmuşdur. Adı çəkilən kitaba müəllifin Allah, Peyğəmbər, Məsum İmamlar, Din, Şəriət, Nəfs, Ölüm, Qiyamət və Əxlaqı mövzulara aid əruz vəznində müxtəlif illərdə yazdığı mühəmməslər, mürəbbeylər, qəsidələr, qəzəllərlə yanaşı heca vəznində yazdığı şeirlər də daxil edilmişdir. Yenə də 2012-ci ildə müəllifin sadəcə 4-cü kitabı olan Dünya Belə Dünyada adlı şeir kitabı hörmətli oxucuların ixtiyarına verilmişdir. Kitabda əsasən qəzəllər, qəsidələr, qoşma və lirik şeirlər, vətənpərvər və qəhrəmanlıq nəğmələri, satirik və s. müxtəlif şeirlər öz əksini tapmışdır. Yenə də 2014-cü ildə sayıca 5-ci olan Rübailər, Dördüklər kitabı çap edilərək oxucuların ixtiyarına verilmişdir. Hacı Yusif Qulam Mirzəoğlu 1999-cu ildən Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Salam əleyküm, hər vaxtınız xeyirli, uğurlu olsun Hacı. Əleyküm, salam. Öz dəyərli vaxtınızdan bizim üçün ayırdığınız üçün sözlərin minnətdarlığımı bildirirəm. Sağ olun. Xoş təsadüf ki, bugün cümə günüdür və görüşümüz cümə gününə təsadüf eləyib və eyni zamanda İslam Peyğəmbəri Həzrət Mühəmməd Əleyhisselamın və İmam Sadiq Əleyhisselamın mövlud günlərdir. Bu mövlud münasibəti ilə sizlərə təbrik eləyirəm. Sağ olun, Allah razı olsun. Mən çox danışmaq istəməzdim, istəyərdim ki, birbaşa öz gözəl şeirlərinizlə sözə başlayasınız. İnşallah Şahin qardaşımız da buradadır. Onun da marağında olduğu bir neçə suallar var ki, sizinlə həm söhbət olmaq istəyir. Mən də bu əziz gün münasibəti ilə bütün müsəlmanları, bütün müsəlman dünyasında, xaricdə, öz vətənimizdə yaşayanların hamısının bayramını təbrik edirəm. Bir gün ən xoşbaxt günlərdən biridir. Mən bir günləri bir dənə ilə rübayı payladım əslində bu zatdan da bu yadıma düşməz deyəm. Bir gün yazıb göndərmişəm. İndi Allah mənim elə Peyğəmbərdən çoxlu şeirlərim də var. İndi güzel lazım var, olduğu üçün onlardan oxuyaram. Bu günə münasib düşüb Hazret Resulullahdan bir şeirizi eşitdik. Ya Peyğəmbər, mən sənin ad sanına qurban olum. Ya Peyğəmbər, mən sənin ad sanına qurban olum. Dininə, ərkanına, İmanına qurban olum. Din İslam nur alıb səndən tərəqqi eylədi. İl bə il artan onun dövranına qurban olum.
kim səni görmüş, eşitmiş nitqini xoş halına, kim səni görmüş, eşitmiş nitqini xoş halına, kim sənə heyran olub, heyranına qurban olum. Bir peyəmbər sən çatan ali məqamə çatmayıb. Bir peyəmbər sən çatan ali məqamə çatmayıb, ən uca mənsəb sənindir, şanına qurban olum. Həm nəbisən, həm rəsulsan, həm həbibullah isən, həm də elm dəryasısan, ümmanına qurban olum. Küfrevin yıxdın, dağıtdın hökm ilə, yox vəh ilə, kafiri müslüm edən Qur'anına qurban olum. Xaliqin dərgahına meyraca getdim bir gecə, göylərin sən tək əziz mehmanına qurban olum. Ən müqəddəs torpağında son vida həccində sən, kəsdiyim minada ol qurbanına qurban olum. Sən bizə Kövsər kənarında görüş vəd etmisən, görməsəm də mən səni peymanına qurban olum. Əhl-i beyt aşiqləri gəlmiş bugün mövluduna, kimdən öv xidmətdədir imkanına qurban olum. Ya Rəsulallah, mübarək bu əziz bayram günü, kim səni çox yad edir hər anına qurban olum. Tanrıma səcdə edəndən mən də bir məddahunam, belə xəlq etmiş məni rəhmanına qurban olum. Yusifəm, bir iltimasım var, bu məclis əhlini kös edəndən sonra yığ rizvanına qurban olum. Amin, inşallah. Allah köməkiniz olsun, Allah çox gözəl, çox gözəl. Sizin bu həcc ziyarətindən sonra bir şeiriniz səslənmişdiniz, səhvələm rəhsə. Mən həcc ziyarətinə gedməmişdən qabaq, elə Allahın elçisi, əvvəl onun adını başqa cür qoymuşdum, sonra Allahın elçisi elədim. İstirdim, poema yazam, şeir yazam. Belə oldu ki, yaza yaza elə gedirdim, ancaq həccə gedəndə mən onun münacat hissəsini yazmışdım. Qalanı yazam, dayanmışdım. Getdim həccə, gəldim. Gələn kimi bir dənə Allahın evinin ziyarətində şeir yazdım. İndi ondan bir balaca azma hissə oxuyaram. Ondan sonra başladım bu poemanı həll eləməyə. Bu poemanı Allahın köməyinə belə bir çəkmədi ki, qutardım. Bu şeirin adı belədir ki, Allahın evinin ziyarətində. Şükür olsun Allahın kəramətinə, şükür olsun Rəbbimin səxavətinə, şükür olsun Tanrımın öz qüdrətinə, şükür olsun Xaliqin mərhəmətinə, dilimdə bismillah, boynumda kəfən, gəlmişəm Kəbənin ziyarətinə. Ya Rəbbim, evinə gəlmişəm qonaq, bilmirəm qaradır üzüm yoxsa ağ, qəlbimi bağladım məhəbbətinə, quru cəsədimi gətirdim sənə. Həyatım mürəkkəb kəşməkeşində, kiminsə qəlbinə dəymişəm mən də, bəlkə də xətalar çıxıb əlimdən, haqqın qarşısında günahkaram mən, əmri çinimdəki mələklərinə olan əməlimi desinlər sənə. Onsuz da hər şeyi bilirsən Allah, bütün sirlər sənə hamısı agah, bu müqəddəs yeri bilirəm əziz, odur hüzuruna gəlmişəm təmiz. Cövhə məscidində bağladım ehram, sevicdən ürəyim tapmadı aram, kəfəni əlimlə əynimə geydim, ləbbeyk, Allahumma ləbbeyk mən dedim, sənin qarşındayam, ey Allahım mən, heç bir şərikün yox, sən yeganəsən. Qəlbimi nurundan eyləmişəm saf, evini 7 dövr eylədim təvaf, xəyalən özümü hiss etdim mələk, Həcərül Əsvaddan yapışdım bərk-bərk, üzümü sürtərək öpdüm əlindən, qarşında baş açıq ayaq yalım mən, məqam İbrahimin arxasında düz, tavaf namazını qıldım düppədüz. Səfadan səy edim, Mərvəyə gəldim, yenə də geriyə səy edə bildim. Hər gelib gələndə dilimdə əzbər, Əlhəmdülillahi, Allahu Əkbər. Bəs də burazdan, bu uzun şeirdir biraz, ona görə bunu hamısını oxuya bilmərəm. Allah köməyiniz olsun.
İnşallah Allah sizlere Kərbəla ziyarətini də nəsib eləsin. Əlimcəliyyə Allah bir can sağlığı versin sizə. Kərbəlanı da gedib ziyarət edəsiniz. Bildiyim qədər Kərbəlada olmamışsınız. Yox, Kərbəlada ola bilmədim, ancaq xəyalan getmişəm ora. Xəyalan, hət laf belə, elə açdım bəhtəri ilə özü də gəldi. Bir iki bənd oxuyum bundan da. Özəl olar. Şükür ola, bu əslində mərsiyədir. Şükür ola ey Xuda sənə, kərbi bəlaya gəlmişəm. Zeynəbin ağlayıb gəzən, dəşti bəlaya gəlmişəm. Mahi mühərrəmin əza günləri başlayıb yenə, hüzn evinə yığılmışıq İmam Hüseynin eşqinə. Qəlbi yanan fəğan edib, cuşa gəlib vırır sinə, növhə deyib bu yerdə mən şuur nəvaya gəlmişəm. Vay Hüseynim ağam deyib, cümlə vururdu zənciri, əksi sədası zəncirin lərzəyə saldı hər yeri, dərk eləyən bu səhnəni yada salırdı məhşəri, zənn elədim ki, bəlkə mən bari hudaya gəlmişəm. Gözlərimin suyun süzüb dəstəmaz almışam o gün, sübhə kimi dua ilə səcdədə qalmışam o gün, həqqi tutan şəhidləri yadıma salmışam o gün, sanki kəfən geyib həmən qanlı minaya gəlmişəm. Birazdan mələlik, bəsdə buradan. İndi mənim şeylərim çox uzun-uzun şeylərdir. Elə ha istəyirəm qısa olsun, alınmır elə. Yazdıqca elə gedirəm. Oxuduqca da insan bağlayamıyor. Mən o kitabı demək olar ki, 7 gün çəkmədi, elə mən işləyə-işləyə o kitabı, dünya belə. Bu kitabı. Dünya belə dünyadır. Bu kitabı. Bu neyi? Bir həftə tam çəkmədi ki, axşamdan axşama. Düz də orada bütün şeylər yadında qalmayıb. Orada bir maraqlı şeylərdən biri, bu vaxtdayca mən bilmirdim o müəllifi siz olmalıdır. O, biz hərbidə olanda eşitdiyimiz şey. Yola sal döyüşə gedir ama. Nətər oldu ki, onlar bu nüfuz elədi, hətta hərbi hissələrdə oxunmağa başlandı. Onun... Eldar Axundov vardı Lənkəranlı. O oxuyurdu. Ancaq musiqisini Yeganə İmanova yazmışdı. Mən isə olabalı onları tanımırdım. Qəzetdən götürmüş şeirimi. Əvvəl başqalarını yazmışdı. Sonra onu yazdı. Mən onun sözlərini yazmışam. O da oxuyurdu. Allah rəhmət eləsin. Bu yaxınları rəhməti gedib. Özü qızıl fonda düşüb. Hərbilərdə. Mən özüm bir dəfə Biləcəriyə əskər yola salmağa gelmişdim. Gördüm. Oxuyurlar, ancaq sözlərin yaxşı bilmirlər, elə gedirəm deyirlər, da sözlərin yaxşı bilmirlər. Mənim 3 dənə ərbi başım var, marşım var. Əlhəmdülillahi Rəbbil aləmin. Sonra la ilah, yox, bu yox, bağışlayın. Sonra yola sal döyüşə gedirəm, həmən budur, bir də ki, döyüşçü marşı. İndi burdan mən lazımsa bir kuplet, iki kuplet oxuyum. Eşitsək, yaxşı olardı, eşitsək bir. Düşmənlər eşitsin, bilsinlər bunu, məğlub edə bilməz Türkün oğlunu. Geriyə qayıtmaz, batsa da qana, yola sal, döyüşə gedirəm ana. Düşmənlər eşitsin, bilsinlər bunu, məğlub edə bilməz Türkün oğlunu. Düşmənlər eşitsin, bilsinlər bunu, məğlub edə bilməz Türkün oğlunu. Geriyə qayıtmaz, batsa da qana, yola sal döyüşə gedirəm ana. Geriyə qayıtmaz, batsa da qana, yola sal döyüşə gedirəm ana. Vətən anamızdır, anamız vətən, hər iki anama qurban olum mən. Vətən anamızdır, anamız vətən, hər iki anama qurban olum mən. Tapılmaz bu yoldan məni döndərə, tapılmaz bu yoldan məni döndərə. Qoymaram torpağım ot tutub yana, yola sal döyüşə gedirəm ana.
Doymaram torpağım ot tutup yana. Yola sal döyüşe gedirem ana. Gedirem, gedirem, gedirem ana. Yola sal döyüşe gedirem ana. Gedirem, gedirem, gedirem ana. Yola sal döyüşe gedirem ana. Vətən anamızdır, anamız vətən. Hər iki anama qurban olum mən. Tapılmaz bu yolda məni döndərən, qoyvaram torpağın ot tutub yana, yola sal döyüşə gedirəm ana. Şücaət göstərsəm adın sanındır, əgər şəhid olsam sənin adındır, yağlar səbrimi gətirib cana, yola sal döyüşə gedirəm ana. Allah quvvət versin qollarımıza, Mühəmməd nur satsın yollarımıza, Əli kömək olsa vüqarımıza, heç kim bata bilməz Azərbaycana, yola sal döyüşə gedirəm ana. Bu nə qarətdir, gedirəm, gedirəm, nəsə belə bir şeydir. Mən burada qəzəllərdir, qəzəlim var burada, bir 100 dənə qəzəlim var, satır şeyim var, lirik şeylərim var, bir 325 dənə rübayi varımdır burada. Nəsə burada elə hər şeydən biraz yazmışam. Vermişəm kitabda Allahın köməliyinə. Həzi, bu yazanda gəzər şeyin, bu şeyin mənbəsi hardan alıb? Hardan alıb, hə, o ilhamdan gəlir. O ilham vardı. Hə, ilham vardı, vardı canımızda, onun mayasını Allah-u Teala əvvəldən qoyub da. Allah-u Teala peyqəmbərlərə vəq göndərir. Şairlərə də ilham göndərir. İndi o ilham var, əvvəl kara gəlir ilham. Məsələn, başlayanda görürsən ki, bir beyt girir beynimə. Sonra onu baxıram, görürəm, bu ərzdədir, ərzə çevirirəm. Ərzin hansı bəhrindədir, oxşuyur. Və hecadırsa hecada söz yox. Əyəm, hansı tapdım ki onu, sonra başlayıram fikirləşməyə. Fikirləşirəm, fikirsiz heç nə olmur. İlhamlə gələn şeirlər yaxşı olur. Ancaq elmlə yazılan şeirlər ondan da yaxşı olur. Mən çox var bu elmlə üstün verirəm. İlhamla nə gəldi yazırsam. Yaxşıdır, zatdır, sənədir. Ancaq sonra elmlə onu inkişaf edəndə ki, oxucuya nəsə bir şey deyəsən. Hə, yoxsa ki, elə boş-boş sözlərlə ilham gələr. Məsələn, meyxananı da ilhamla deyirlər. Ancaq ki, arada bir şey yoxdur. Yəni, hər bir elə bir qəzəlin, hər bir şeyin nə hansısa mənada bir tarixçəsi olur. Dəsinizə başlanğıcı o olur da. Məsələn, elə vaxtlar heç mən yolda gedirəm. Bir dənə söz görürsən, avtobusda elə eşitmişəm bir dənə söz. Bu məni düşündürüb. Düşündürüb gəlmişəm elə, orta görürsən, iki beytin beynimdə həll edirəm. Sonra gəlmişəm, yazıram. Elə şeirim var, 20 yaşında başlamışam. Elə neçə dəfə onu mən baxmışam, görürsən, qutara bilmirəm. Ancaq eləsi var ki, qutarmışam. Yarımçıq şeirlər də var. Bəzən görürsən ki, özün gəlirsən, elə dalana çıxırsan ki, kəsə bilmirsən o dalandan. Nəsə lazımdır. Belə çətinliklər şeirdə olur. Şeirin deyərək indi yazanda ürəklə hər şeyi yerində qoyasan. Bu dəryadır. Dəryaya baş vursan inci gətirməyə. Bu da belədir. Məsələn, indi bir dənə sizə misal deyim, baş ağrısı olmasın. Görürsən, dörd dost gedirlər dənizə. Hamı deyir ki, bunlar çıxıb bayrı gələndə, onları görən adam soruyor ki, hardan gəlirsiniz? Dördə deyir dənizdən. Dənizdən deyəndə başa düşürlər ki, bunlar çimi bilər dənizdə. Ancaq əslində belə olmayıb. Biri ayaqlarını istadıb, biri, məsələn, qurşağacan girib, biri sinəsinəcən, biri üzüm ayına gedib. Ancaq dördü də deyir ki, biz dənizdən gəlirik. Şairlər də belədir bu saat. İndi maşallah, elə kimi dindirirsən, görürsən şeir yazandı. Ancaq nə yazır? Onu özü də bilmir. Qafiyə yox, bölgü yox, məna yox. Şeirdə üç dənə şey olmalıdır. Birini də mən özümdən demişəm. Əvvələ budur məna olmalı şeirdə. Onun bəhri olmalıdır. Ya hecadadır, ərzdə bəhri olmalıdır. Bir də ki, qafiyəsi olmalıdır. Bir də şeirdə axar olmalıdır. Bu beytdən keçirsən obru beytə, gərək bir körpü ola. Sən onu gərək yaradasan. Yoxsa biri əgər zatdan dənizdən danışır, bir beyt meşədən danışır, o şehir deyir axı, orada axar yoxdur. Mən nəsə, bunlar mənim öz fikrimdir, mən belə düşünmüşəm. Biz inanırıq ki, elə bu lent yazısında da növbətin ilərə bu elə tövsiyələrdir, inşallah faydalı olacaq. Eyni zamanda elə əlimizdə bayaqdan fikir verirəm,
gözəl bir şeyimizi tutmuşuz bəyəm. Ha, yox, bu bara bunu sonra oxuyacağam. Amma bir də onu da oxuyarsınız bizə. Mən inşallah indi nə məsləhət. Bir də elə bəli, oxuyun, amma mümkün olsa elə oxuduğunuzun necə oldu o yarandı? O haqqında da bizə deyəsiniz. Bizə maraqlı olar. Bu söz haqqında çox şairlər yazır. Belə dahi şairlərimiz də yazır. Mən də bu aləmdə bir hünər elədim, bir dənə söz haqqında yazdım. Hələ bir qəsidədir, onlar elə onu oxuyur. Buyurun. Ey dil, ağzından çıxartma pişməmiş bir danə söz. Ey dil, ağzından çıxartma pişməmiş bir danə söz. Həll elə beynində əvvəl, sonra de dürdanə söz. Bircə sözlə aqil insan anlayar mətləb nədir. Min kərə təkrar elə, kar eyləməz nadana söz. Hər sözü düzgün tələffüs et, çalış aramla de, düz sapa mirvari tək, xoş gəlsin hər insana söz. Elmi irfan məclisində çox qısa aydın danış, hikmət az, söhbət elə, yağ tək yayılsın cana söz. Öz dilində doğma sözlər söylə anla fikrini, qatma gəl baldan şirin, saf nitqinə bicana söz. Faydasız boş-boş danışmaqdansa susmaq yaxşıdır. Xoş deyil ariflərə, kim söyləyər əfsanə söz. Kəlmə kəs, məlhəm kimi min dərdə dərman eyləsin, amma qoyma eyləsin abadlığı viranə söz. Söz də bir oxdur, kamandan çıxdısa dönməz geri, hansı qəlbə dəysə qaltan eyləyər alqana söz. Sözlə zalim şahları ram eyləmək mümkün olub, ən qatı kafirləri təslim edib imana söz. Sözdə vardır eylə qudrət, xəstəsin hər bir həkim, qaldıra bilməz yataqdan qatmasa dərmana söz. And içir məşuqa aşıq, əhd-i peyman bağlayır, onlara gah ruh verir, gah eyləyir divana söz. Sirrini qəlbində pünhan saxla, heç kim bilməsin, çıxdı mı quş tək qəfəsdən, səs salar hər yana söz. Adəmin ağlın verən, dərhal ona nitq öyrədib, mərhəmət etmiş xuda, bəxş eyləmiş insana söz. Söhbət az, xeyrül əməldən bilməyənlər dinləsin, dindən imandan danış, gəl vermə söz şeytana söz. Dindən imandan danış, gəl vermə sən şeytana söz. Dəstəmaz al, qıl namaz, qalq xalqın dərgahına, as oxu, bax gör necə ziynət verib Qurana söz. Yaxşı sözlər axtarırsan, Yusifa, Qurana bax, qul hüvəllahu əhəddir, ən gözəl şahana söz. Belə bir, bu qəsidə dəsində, biraz uzun çıxıb. Elə sizin sözünüzə qürbət, necə ki, axırda misrada qeyd elədiniz, Qurana bax. Bəli, həqiqdən də ən gözəl şeiriyyət, ən yüksək forması belə Quran-ı Kərimdə özünüz də bilirsiniz. Söz özü də Qurana verib ziynət verib. Bəli, bəli. Söz olmasaydı Quran nardan olacaqdı? Mən söz Qurandan da əvvəl gəlib. Bəli. Həcə abi, bir dənə mənim maraqlandıran sual var. Yəqin ki, bu qardaşları da maraqlandırır, müsəlmanlar inşallah. Hər bir kəsin bir arzusu olur. Hər bir yazıçının, sənət adamının bir arzusu olur. Məsəl üçün, aktyorun arzusu olur ki, ta ki, hansısa bir rol oynasın. Yaxşı rol oynasın. Hə, yaxşı rol oynasın. Baş rolda. Bəli, bəli. Ya rejissorun yaxşı bir kino çəksin. Həmçinin rəssamın da, şairlərin də şu an. Hamının arzusuz həyatda yaşamaq yoxdur. Bəli. Sizin bəs bu yazanda ki, əsərlər yazmışsınız. Varmı ki, elə bir arzunuz ki, deyərdiniz ki, məsələn, həci özünüz özünüzə ki, Həci Yusif, Allahdan ömür istəyirəm, bir dənə bu əsəri meydana gətirin. Var mı elə bir? Eləmişəm. 2010-cu ildə şeirlərim yığdım, gördüm, bir kitab bıraxa bilərəm. Hə, şeirim çox idi, ancaq istədim yaxşı bu kitabı bıraxdım. Sonra elə onda da Allahdan möhlət, hamısında Allahdan möhlət istəmişəm. Möhlət istəmişəm, ömür istəməmişəm. Möhlət istəmişəm ki, bunu mən bıraxım. Sonra bunları elə hamısını o başıma gəlib, düzdür, biraz maddi cəhətdən çətinlik olur, biraz yubatmışam. Ancaq elə Allah mənə elə həmişə kömək eləyib. Hal-hazırda necə? Yenə var mı elə? İndi bir dənə istəyirəm, bu qəzəllərim bura düşdü. Burada biraz satirinə zadla xoşuma gəlmədi. İndi biraz da qəzəl yazıram indilərdə də. İstəyirəm bir dənə Allah qoysa martda, apreldə
mən bir dənə qəzəllər kitabı bıraxım, qismət olsa. İnşallah. Belə də məxsus bir əsər. Məsələn, baxaq ki, Allahın elçisi. Bu poemadır. Bəli, bir dənə iki dənə poemam var. Bəli, bir Allahın elçisidir, o bir. Bir də bu fani dünyada məhşərə qədər. Burada Allah Taala necə dünyanı yaradıb, nədir yaşamaq, nələr var. İndi öz dünya görüşümlə bir də Qurana əsaslanmışam. Çox burada Quran ayələrindən işlətmişəm. Görürsən, bir misra Quran ayəsidir, ikinci misranı oxşadım, bir şey yazmışam ki, indi ona layiqli olmasa, axı oxşar olsun biraz. Bir də lap axırda qiyamətə qədər. Qiyamətdə bizi nələr gözləyir? Dünya Allah Taala necə dağıdacaq? Necə olacaq? Burada elə şeylərim var. İndi bunlardan əlavə bəs necə? Var mı yenə fikrinizdə nəsə? Axı insan həmişə nə qədər yaşayır, o qədər yarımçılıq şeirlərim var, elə istəyirəm ki, onları yazam, qutaram. Ya istəsən biraz fikirləşsən. Hə, məsələn dünənləri ağzım bir dənə beyt gəlib, misraya gəlib. Hələ obrusunu tuşuramamışam. Məsələn deyirəm ki, gördüm yuxuda Qeys, gördüm yuxuda Qeys yenə Leylanı gəzirdi. Birdən gəldi beynimə. İndi gərək mən bunu İndi oturam, fikirləşəm, dalın yazam, neynədir sonra bu? Səhranı gəzirdi, dəryanı gəzirdi, məsələn də belə-belə şeylərlə gərək indi baxıram. Görürsən, əvvəl məsələn, başlayıram şeiri, indi o ilhamla gələndir. Nə gəldi yazıram da, bəhri tuturam. Sonra görürsən, o qədər onu fikirləşirəm, görürsən, o misralardan bir dənə, iki dənə, ya qaldı, qalmadıdır ya, amın dəyişirəm, bu, bunu belə yazır, bu belədir, bu... Çox çətin işdir. Bir dənə mən sizə söz deyim. Bütün indi bu sənət də demək olmaz. Ancaq bundan dolananlar da olub. Bundan alçan qazananlar da ailəsiz heç yerdə işləmir, şairlə dolanıb. İndi bizə o qismət olmadı. Sovet dövründəkilər belənçi idi. Ha. İndi bütün sənətkar bir işi görəndə pul danışır, pul alır. Bir dənə bu elə sənətdir ki, bu pul burada rol oynamır yazanda. İnan girən ki, mən bir dənə şeirimi qutaranda elə bir adam ki, məsələn, 5.000, 10.000 pul tapar, ya rast gələr ona, sevinər də. Elə sevinci keçirdirəm mən. Bir 200 gündə hələ o şeirimdən ayrıla bilmirəm. Yazıram, qoyuram bir qırağa. Məsələn, adam var elə yazan ki, mən şeir yazmaq okuyurum, mən elə eləmirəm. Mənim aylarla, iki aylarla şeirim dustaq olur. 10 gündən, 15 gündən bir götürürəm əlimə, görürüm, bunu kim yazıb? Bu nə şeirdir? O şeirim deyə, tənqidi yanaşıram. Görürüm ki, bəzən baxıram, görürüm, yox, burada da mənim nə var demişəm. Eləncə dirəmə şeirim var, gedib qaba dini məclisimiz olardı, orada oxuyardım, məzmək şəhərə gelmişə, orada da oxumuşam. Nəsə ki, beləncə alınır da, hərdən belə... Bir qədər həzi sözlə qüvvət bu şeirlə yazısının münasibətini elə atı ilə övladın münasibətində bənzətmək olar. Necə ki, insan övladı dünyaya gəldi sevinir. Bir növ ki, şeir yazırsan. Tamam eləyəndə elə bir övlad dünyaya. Deyirəm də, mən belə eləncək sevinci keçirdirəm. Yaxşı olanda sevinirsən, övladın yaxşıdır. Pis olanda sevinirəm. Yox, indi bu şeirdə indi pis olanda deyirsən ki, pis olanda yaxşıda yazıb qutaranda. İndi sonra oxucu dil məsələm əsasən. İndi bizim daha indi zat gəlməsin. Hələ Facebookda mən görürəm. Oxucularımız çox savadsızdır. Yaxşı ilə İndi bu Facebook-dan, bu Facebook-da verəcəksin bu verilişi. Olar, olar. Hə, axırı da indi, yox, la belə özüm də yazıram orada. Mələ bir dənə ona görə şeir də yazdım, yalandan liqə eləmə. Belə bir şeir də yazmışam. Yaxşı şeirə qiymət vermirlər. Elə adam var, görürsən ki, heç mənası şey yazıb. 80 dənə, 70 dənə onu liqə eləyirlər. Mən, məsələn, 30-dan, 40-dan yuxarı keçə bilmirəm. 1700 dənə dostum var. İndi mən 200-üm bu 5-6 gündə çıxartmışam. Elə fikrim var, çıxardacam hamısını. Mənə şəkil göndərirlər, mənə yoxu cəmada. Mən onları sevmirəm. Allah Taala insanın özü yaradıb. İnsan da təkəbbür eləyə bilməz ki, mən buyam. Sən kimsən? Sənin yaradan var da. Məsələn, mənzərə şeirləri verəndə mənim xoşum gəlir. Lab ürəyim gedir. Dəqiqələrlə baxıram özə. Belə bir əməlli başlayır. Yoxsa ki, sənin şəkili mən neynirəm? Sən həmən insansan. Hə, 10 dəfə də paltarı dəyiş, şəkil çətin, sifətin elə həmən sifətdir. Də bunu kimə göstərirsən? İndi bəziləri cavanlıq eləyir. Beləsi var, yaşlıdır. Onlar da eləyirlər. Hə, mən onları görəndə hirslənirəm. Sonra bu şeiri də görürsən, deyirəm də, bir də, bir axmaq bir şeirdir. Ha, verdi. Görürəm ki, bunlar
yalancılı qalardı hamısı. Mən elə bəlkə də mən hamısı bilir ki, mənim acığım gəlir yalandan. Bəlkə yalandan da məni eləmirlər, lix eləsinlər ki, ya. Onu bilirəm, necə oxuyurlar, eləyirlər ki, hiss eləm ki, bu adam oxuyub. Belə də. Bu yerə bu yaxınlarda bir dənə belə bir şeir yazdım. Hərdən adama dərd üçün gəlir. Başqa mənim dərddən dini şeirlərim çoxdur. Mən deyərəm, mən Allahdan yazdığım qədər Allahı cürbəcür adlarla heç bir adam bəşə, varsa gəlsin, mən Allah nə lovğalıqsın demirəm. İndi gəlsin, baxın, mən Allahdan çox yazmışam. Mənim belə hədəfim çox və Allahdır. Hə. İndi hərdən görsən qəmci şeir də adam yoludur. Qəmdə nə yazıram? Ancaq ki, bunu da belə ucun düşdü beynimə yazdım. Aman dünya, nə sərt üzüm var sənin, şeirin adıdır. Mən də gələn qonaqların biriyəm. Amma səndən küskük inci kimiyəm. İstəyirəm sənə layiq söz deyəm. Aman dünya, nə sərt üzüm var sənin. Uşaqlıqda çöldə oyun oynadım. Yerə dəydim, göyə qalxdı fəryadım. Gözümdə yaş, həqiqəti anladım. Aman dünya, nə sərt üzüm var sənin. Cavanlıqda bir hünərvər ər idim. Alovdan da gözü qorxmaz nər idim. Qocaldıqca günü gündən əridim. Aman dünya, nə sərt üzüm var sənin. Mən bilirəm, elə dövran olacaq, əkdiklərim özüm kimi solacaq. Mənsiz qoynun boşalacaq, dolacaq. Aman dünya, nə sərt üzüm var sənin. Xanım kimi anam vardı, indi yox. Boy buxunda atam vardı, indi yox. Nənəm vardı, babam vardı, indi yox. Aman dünya, nə sərt üzüm var sənin. Yarımı da büküb ağa apardın. Ürəyimin bir hissəsini qopardın. Bu dər səndə olsa necə yaşardın? Aman dünya, nə sərt üzüm var sənin. Fərhad kimi oğulların hardadır. Şirin kimi gözəllərin dardadır. Sevənlərin hər gün ahızardadır. Aman dünya, nə sərt üzüm var sənin. Sənə aşiq çox müftala varındır. Şadlıqdan çox dərd bəla varındır. Qan dəryası kərbi bəla varındır. Aman dünya, nə sərt üzüm var sənin. Ürəyimdən sevinç gedib qəm qalıb. Gözlərimin nuru gedib nəm qalıb. Hiss edirəm, ömürdən də kəm qalıb. Aman dünya, nə sərt üzüm var sənin. Ölüm haqdır. Haqqı necə əyim mən? Baxdım dursa, gətir kəfən geyim mən. Son nəfəsdə qoy bir söz də deyim mən. Aman dünya, nə sərt üzüm var sənin. Aman dünya, nə sərt üzüm var sənin. Bizim də arzumuz oldu ki, dünya nə qədər də sərt olsa, sizin kimi böyük şəxsiyyətlər sindirməsin inşallah. Yəqin ki, nəvələrimiz də var. Biz. Nəvəm də var, nəticəm də var. Maşallah olsun. Ha, Allah sizə də qismət eləsin. Bir dənə də arada qəzəl oxuyum da. Oxuyun. Bu gəlib bunu oxuyum da. Belə tabada şeir oxumamışdım. Qara gözlüm, səni tez-tez görürəm mən yuxuda. Qara gözlüm, səni tez-tez görürəm mən yuxuda. Ayılıb ayrılıram zülm ilə səndən yuxuda. Dünən axşam yenə də sevgili mehmanım idin. Gözlərindən oxuyurdum necə şənsən yuxuda. Qadir Allah sənə nurani gözəllik vermiş. Mən də gördüm, dedim ol qudrətə əhsən yuxuda. Bəzənib ötdün önümdən, sonra tavuz quşu tək. Məni yandırdı, kül etdi, nazı qəmzən yuxuda. Hər gecə sübhə qədər fikri xəyalım sənsən, eləyibsən məni bir qul tək əsirsən yuxuda. Namə yazdım, gözü yaşlı sənə çox yalvardım. Yanmadın halıma bir zərrə də əslən yuxuda. Bu yer üzündə bizə sevgi nəsib olmadı heç. Gəl edək başqa bir aləmləri məskən yuxuda. Etibar yoxdur nə ömrə, nə yuxu aləminə. Çox adamlar bitirir ömrünü bəzən yuxuda. Yusifəm,
gülmədi tali üzümə, tək qaldım, sən də baxdım kimi olma, mənə düşmən yuxuda. Belə bir qəzəldir. Gözəl qəzəl. Həcə ağa, rübayət də yazmışsınız. Hə, rübayələr də varım bir. Beni sənə yerimizin o istədiyindən oxuyarız biz də reyiz aparadıq. Nədim, valla bu 737-dən rübayədir. Hər şeydən danışıram burada. Sevgidən də var Allahdan, imamlardan, peyğəmbərdən. Hə. Nəsə elə, məsələn, bir elə açmışam, bu gəlib. Mən laf, bəzən bunu deyərdim ki, laf, yəni düzdə falazada inanmıram. Elə bir dənə söz, bir nömrə yenə açım, sən üçün oxuyum, nə gəldi sənindir, belə. Bax, belə də eləmək olar bunu. 700, hər şey, ölümdən, itimdən, nə desən var? Xeyirli düşdü, xeyirli. Bax, məsələn, elə, burada bir dənə varımdır. Elə, elə. Qəbr üstə getmişdim mən ziyarətə. Burada bir kuplətdə, bir bənddə fişrivi deyirsən də. Qəbr üstə getmişdim mən ziyarətə. Bir axsaqqal tutdu məni söhbətə. Bir qəbri göstərib, dedi, yaxşı bax, buradan yol gedir düz qiyamətə. Bir dənə də düzdür, mən vəsiyyət eləmişəm, başdaşı qoymayasın mənsin. Ancaq istərsin, mən bula qoyacaqlar. Oğlum indən deyir ki, mən o vəsiyyətə qulaq asmayacağım. Bir dənə kuflet yazmışam ki, hə, dedim, işlə də indi sözümə baxmasın, vırsın, bu neçə masa vırasam. Bu, qəbr üstə gedəndə cəmaat, məsələn, mənim özümün çox xoşum gəlir. Gəzib şehirlərə zədə baxıram təvəllüdlərinə. İndi kimsə də gəlib mənkinə də baxacaqdı. Ona deyirəm ki, mən oxuyacaqım başlasına. Mən qurtardım bu dünyanın üzündən. Ey yol keçən, sən üçün də var bu gündən. İnsanların son mənzili budur, bax, ibrət götür, keç qəbrimin önündən. Mən bunu, bir də hansı molları mən çağıracaq, orada bir də xalçanın içində görürsün, kağız var. Bəli, bəli. Bu şeiri də, onu da yazmışam ora, hansı molla var bir dənə, onu da yazmışam ki, bunu çağırarsın mən sən. İndi vəsiyyətdir də, ölüm haqdır da, mən ölümdən çox yazmışam, mənim ölüm haqqında da şeirlərim var. Ölümdən belə cürüb gedəcəksən, ölüm falan. İndi biləncisiz atlı. Ağlım kəsən gündən bir insan kimi, Tanrımı tanıdım yaradan kimi. Mühəmməd Rəsulum, Əli İmamım deyib can verərəm müsəlman kimi. Bəhsən, Allahım canısın. Hı. İndi deyəcəyim ki, Əli Əleyhisselam haqqında hiss elədiniz. Nə, mənim qəsidələrim var. Elə bir sən isə Həzrət Əldən bir dənə oxuyum sənsin. Oxuyum, elə çox yəqinə düşdü ki, əlini yad elədiniz o zaman. Yo, mənim rübayələrimdə də var, qəsidələrimdə də var. Bir sənə elə oxuyum da bir dənə. Mənim üç dənə burada qəsidəm var. Üç dənə qəsidəm var. Hərəsi uzundur, 34 beyt, 33 beyt. İmam zaman haqqında var sonra. Elə sıra gündə bir dənə imam zaman haqqında qəzər yazmışam. Namaz haqqında şeirim var dedim, ölüm haqqında. Deyəm bir dənə, onu nəyə dedim? Hə, la fəta. Fatimə Zəhradan da var. Bu Həzrət Əli haqqındadır. Bu la fəta illa Əli, la seyfə illa Zülfüqar. Bu zatda rədifdə çox adam şeir yazır. Elə zatdan Şah İsmail Xətaidən zatdan. Elə indiki cavanlarımız da mən də bir dedim bir qələmi sınayım görüm yaza bilərəm. Bir ona 10 zat var bunu yazmışam. Bir həqiqət var onu qəlb ilə duydum aşkar. Çox şücaət sahibin xeyr eyləmiş pərverdigar. Bir nəfər də xəlq edib onlardan üstün bəxtiyar. Heç kimə layiq deyildir beylə adsan iftixar. La fəta illa Əli, la seyfə illa Zülfüqar. Qudrətindən güc veribdir Xaliq-i Sübhan ona. Hikmətindən el məta etmiş özü rəhman ona. Kim fəzilət aşığıydı, oldular heyran ona. Kim onunla üz-üzə gəldi, döyüşdə oldu xar. La fəta illa Əli, la seyfə illa Zülfüqar. Dini İslamda o olmuş ilk müsəlman, ilk imam.
küfre karşı, zulme karşı inqilab etmiş müdam. Hazreti Peygamberin çıkmış dilinden bu kelam, Tanrı'dan gelmiş nidadır, ömrü çok daim yaşar, la feta illa Ali, la seyfe illa Zülfüqar. Çok savaşlarda hünerler gösterip İslam için, evdevi tekşirleri, merhabları ezmiş bütün, Fethi Xeyber'den gedir her yanda söhbetler bugün, zerbesinden çok bedenler düştü başlardan kenar, la feta illa Ali, la seyfe illa Zülfüqar. Kim onu sevmiş mühabbetten canın kurban demiş. Hikmetin elmin görenler natiqi Kur'an demiş. Hakkı batilden ayırmışlar şeyhi merdan demiş. Hatta hakkında gezir dillerde çoktan bu şuar. La feta illa Ali, la seyfe illa Zülfüqar. Keçse minillər belə her yerde elmi yad olub. Çünkü Peygamber özü Mevlamıza ustad olub. Ehl-i Beyt aşıkları söz söhbətindən şad olub, şəninə fəxr eləmiş, kafirlərə olmuş qubar, la feta illa Ali, la seyfe illa Zülfüqar. Ya Ali, alem bilirsən bir həqiqət pirisən, həm mücahid, həm də rəhbər, həm xudanın şiirisən, asmısan zalimlərin bənd etdiyi zəncirisən, bütləri Kəbə evindən sən edibsən tarumar. La feta illa Ali, la seyfe illa Zülfüqar. Yusufa, həqdir Ali, tuf sən də ol həqdən yapış. Sönməyən bir parlaq ulduzdur, onurdan söz danış. Sev onu canından artıq, sevgisindən yan alış. Lövh-i məhsumda onun haqqında əla misra var. La feta illa Ali, la seyfe illa Zülfüqar. Belə. Hacı, bu cavanlarımıza tövsiyemiz ne olardı? Cavan şairlere. Cavanlara, şairlere. Şairlere de ondan sonra da cavanlara. Bize cavanlara de. Ben okuyayım sen için de. Şimdi şairlere ne diyeceğim? Şairler hiç kim birbirinin kitabını okumur. Özü de hiç kim de bir tane söz demiyor. Tez örgeni bir. Ben olup bir işe var. Bazıları ben özüm hafızede yazdım ki hazır buna bak. Bazılarını özüm demişim ki oğul bak. Ne danışsan? Ona göre dayı demirəm. Ey oğul, pervane tek can atma çok dövran için. Ey oğul, pervane tek can atma çok dövran için. Kim ona meylin salarsa kul olar şeytan için. Hamının kalbinde istek var, mühabbet, eşk var. Amma herkes kurban etmez canını canan için. Her seven, her sızlayıp ahvay eden aşık değil. Aşık öz ömrün verer cananına bir an için. Bizden evvel de gedenler şad olup kam almadı. Binevalar töktüler gözyaşların ümman için. Yeryüzünde hak adalet aktaranlar gördüler. Zülmedenler baş kesip kanlar tökür adsan için. Kalbi pak insanların baksan üzü bir rendedir. Ama üzler var deyersen yakşıdır yorgan için. Sadık ol, Rabbinden özge hiç kime bel bağlama. Merd öler ama el asmaz kimseye derman için. Halik'in, nimetlerin saymak bile mümkün değil. Gör senin Tanrın neler halk eylemiş insan için. Verdiği nimetlerinden sen de az çok tadmışsan, bes ne amal sen edipsen o güzel Rahman için. El medeb sahipleri elmi Xudadan aldılar. Gördüler mənalı mətləblər açıb Qur'an için. Sen de get arif olanlardan soruş dünya nedir? Sonra öz var dövlətindən sərf elə ehsan için. Düşmə şöhrət arxasında, xaliqindən bərk yapış, boş bırak dünya ipin, cəhd elə sox iman için. Bir səfər var karşıda, oğlum gedənlər gəlməyir, Yusuf'un da vaxtıdır hazırlaşıb hicran için. Belə. Həca, bu övladlarımızda neçə övladımız var? Mənim 5 şahım var. 3-ü oğlandır, 2-si qızdır. Oğlanların biri şairdir. Şair Asif. Elə mən onu soruşsaydım ki, elə hiss elədim. Çünkü bu genlə mütləq ötürülməlidir. Necə? Genlə ötürülməlidir qanlar. Yəni var, biri o, birinci o, böyük oğlum şairdir. Özün həvəs olub, yoxsa həvəsləndirmişsiniz?
Elə demək olar o mənim şeirlərimi oxudu, həvəs gəldi. İndi maşallah yaxşı yazdı. Əvvəllə biraz olurdu, indi gedə-gedə lap düzəlib. İndi yaxşı şeirlər yazdı. Facebook-da da paylaşır hər. Var kitabları. Hə, onun da kitabları, 4-5 dənə kitabı var. Maşallah. Bu sevgidən yazır. Nə olar? Meydən, məzədən falan. Özü bir dəfə mənim kitabımla, öz kitabımı qoyub deyib görüb, bu nədən yazır? Mən nədən yazırım? Yəni, mən Allahdan, Peyğəmbərdən, bu isə belə şeydən yazır. Məşə, ikisi də olmalıdır. Hə, söz yox, mən hamısından yazmışam. Məndə satır şeylərim də var, hamısından qələmimi hər sahədə yoxlamışam. Elə bu da məni ancaq çox geri atıb. Bəs nəyə görə? Məsələn, satirəni fikirləşirəm, girirəm satirənin içinə. Sabahları istəyirəm qəzələ girəm, biraz oradan burası olmur, imkan olmur. Bir görürsən ki, vaxt keçir. Nə qədər Hasanı tuturam nəbzini. Sonra bu bəhirdən oraya ya heycada yazıram ya, bu biraz çətindir. Hadi görürsən ki, heycada yazan şairlər 11 heycada yazır, dəyirman kimi üyüdürlər. Bir dənə zaddır da, məsələn, mən qabaq bir bəhirdə çox dayananda danışanlar istəyirəm o bəhirlə danışam. Ha. Ona görə. Mən indi görürsən, babısa iki dənə şeirim var başımızda. Biri zaddı millət, millətdir rədifli. Biri də zaddı bu nədir. Həmən Leylan deyəcəm. Biraz var, ondan qaralamarım var. Də birincin dedim, bəlkə sonra dəyişdim, elədim. Ona görə belədir də. Hər sahədə, məsələn, rübayi ən çətin janrıdır. Yırtam şəkildə fikir çatdır bax. Ey məni eşqi ilə çəkən göylərə. Ey məni eşqi ilə çəkən göylərə, ruhumu çək, cismimi endir yerə. An verirəm mən səni Peyğəmbərə, çəkmə üzü qara bizi məşərə. Amin, inşallah. Elə bu arzu ilə də inşallah sözümüzü xətm eləyək. Allah bizi həqiqdən də üzü qara məşərə çəkməsin. Allah sizə də can sağlığı versin. Allah sizə də can sağlığı versin. Allah. Məkdir meyvizdə arzularımız var, həyata keçsin. Və həyatımız da davam eləsin gözəl şəkildə və bizi də hər vaxt bu gözəl qəzəllərimizlə, şeirlərimizlə sevindirəsiniz. İnşallah, onu Allah bilir. İnşallah. O imkan ömür versə. İnşallah, deyək, əsasda inşallah. Çox sağ olun ki, dəyərli vaxtınızı. Mən də sizə çox təşəkkür edirəm. Heç mən bunu bilmirdim, özünüz gəlmişsiniz. Bu özü də mən üçün bir hörmətdir. Allah canınızı sağ eləsin. Zahur bəy mənə çoxdan dost olmuşdu, sonra bir müddət görünmədi. Bu ikinci əvəz eləndə qaldım belə, ay Allah, bu nədir, tanış gəlir ancaq ki, mən həmişə məndə inboxda onların hamısı şəkilləri saxlayıram, yazıları da. Girdim ora, gördüm, mən yadıma düşdü, oxudum, materialları pozmamışam. Oxuyuram, deyirəm ki, filan şeydən, yoxsa hamı yadda qalmır axı. Biraz indi qabaqçı yaddaş da döyür də. İndi Allah canınızı sağ eləsin. Çox sağ olun. Sağ olun. Həqiqətən minnətdaram. Şərəf verdiniz.